Azərbaycanda sosial şəbəkələrin bağlanması təklif olunub. Buna münasibətiniz necədir? Yaxşı olar da. Olsa yaxşı olar. Ümumiyyətlə istifadə eləmirsiniz? Eləyirik, ya. Çoxsundan istifadə eləyirik. Facebook tuzaqdır, onlar da adına klasikdir, kontaktidir. Hamısında yani istifadə eləyirik. Bağlanmasına? Bağlanmasına yaxşı baxaram, yani olsa. Bağlanmasın, öyle. Bu kadar. Yani bağlansa ne olacak ki? Ya bilmiyorum, ben istemiyorum. Ben burada, bütün gün buradayım. Ben tercihim. Yaşlı adamlar var. Ben olacağım. Yani Facebook'ta? Ya adına klasikdir, bütün gün buradayım. Ben bağlanmağını da istemiyorum. Ne bileyim hanım? Necə deyəbilirim? Ümumiyyətlə bilirsiniz sosial şəbəkə nədir? Facebook, adına... Bəli, bilirəm. İstifadə edirsiniz? İstifadə edirəm, amma ki... Hələ ki yoxlamamışam, yəni dənizdən təzəcə gəlmişəm. Yalan deyərəm xanım, bağışlayın. Əla. Bəlkə ona görə Azərbaycan heç olmasa İslam dininə bir nəzər yetirsin. Artıq şey yox. Sadəcə olaraq İslam dininə. Başqa şey yox. Amma orada dinə aid olan səhifələr də var. Dinə aid olan səhifələr var. Şəxsən mən özüm o səhifələrdən istifadə edirəm. Burada ayrılı bir şey yoxdur. Sadəcə olaraq xeyri bir şey. Maşın alınır. O da qəza törədir. Onda da ölüm olur. Sadəcə olaraq onun xeyri şey bizə lazımdır. Onun ziyanı bizə lazım deyil ki. Üzümdən yiyirik. Amma üzümdən onu, necə deyim sizə, onun şərabı bizə haramdır. Orada da yaxşı biz İslamı dəyərləri biz özümüzə birləşdirsə, Qarabağ bir dəqiqə olmaz erməndə. Facebook bağlansın. Onsa Facebook'da iktidar teknik oynayacak. Samanqların adına klasik bağlanması. Adına klasik bağlanması da biraz ondan qat-qat səviyyəlidir. Pisdir. Pisdir. Yani en azı orada hiç olmasa kimlənsə yani sinif yoldaşlarından münasibət qurursan da yani köhnə atnaşınlar, belə deyək də, köhnə dostluqlar. Eliyə qalanda o her yerde olabilir. Yani tek sosial şəbəkələrdə yox. Pisdir. Yani istifadə edirsiniz de siz sosial şəbəkələrdən? Bəli, bəli. Facebook'dan, hesablarım var. Yani poştum var, istifadə edirəm. Bu, bilirsiniz bu dəqiqə o sosial şəbəkələr elektrik kimi, qaz kimi, su kimi bizim həyatımıza, informasiya kimi bizim həyatımıza o qədər oturub ki, yani bizdə heç nəinki belə götürək də əgər olmasa o, biz elə özümüzü dünyadan tədris olunmuş. Yəni, əgər su yoxdursa, çinmirsəmsə, yəni təmizlik olmursa, ya elektrik olmursa, sən televizora baxa bilmirsənsə, yəni müəyyən cihazlar işlədə bilmirsənsə, Facebookdur, Twitterdir. Yəni, internet bizim həyatımıza tam daxil olub. İstəyir, yaxşı. İstəyirsiniz, bağlansın. Ola bilər, nə? Nə olur? Dəqiq fikrimdir. Siz ümumiyyətlə istifadə edirsiniz sosial şəbəkələrdən, yəni xeyr. Facebook, Adnoklasın? Xeyr. Buna münasibətim pisdir. Yəni, sosial şəbəkə olmalıdır, insanlar paylaşmalıdır hər şey. Mənim fikrimi qədər. Çox yaxşı olar. Çox yaxşı olar elə şəbəkələr bağlansın. Ümumiyyətlə, Azərbaycanda fəaliyyət göstərməsə. Çünki onun əhaliyə, xalqa bir xeyir olmayan sonra hansı addımlarla irəliləmək olar. Heç qan eləmir mənə o şəbəkə. Təkliflər olub, çox olub. Yaxın yoldaşlar da olub. Təklif eləyə bilər. Ancaq mən razılaşmamışam. Çünki orada ağlıma... Nətədir, ağlım kəsən bir şey olmayıb. Münasibətim necə deyəndə, dünya bir-birinə əlaqə saxlayır. Bununla bağlı belə bir münasibət bəsləyə bilərəm ki, bağlanılmasa daha yaxşı olar. Hamı bir-birinə əlaqə saxlamaq üçün. Münasibətim əlbəttə ki, pis. Yəni, istəmərəm. Çünki bütün sosial şəbəkələrdə varam özüm. Yəni, istəmərəm şəxsən bağlanmasını. Valla, xan, normal baxıram. Yəni, hal-hazırda olan şeylərə görə, yəni, bəzi sosial şəbəkələrdə, Facebook, adına klasik bəzilərində olan şeylərə görə, yəni, olunarsa, cavanlarda daha çox, yəni, bu oxumağa, ya savada, biliyə daha çox maraq artar məncə. Valla, istifadə eləmirəm, nə bilmirəm. Məncə, belə, bağlanması olar, çünki belə çoxsu qızlar, balaca oğlanlar girir internetə, sosial şəbəkələrdən istifadə edir. Düzü, bir tərəfdən pis şeydir bu, amma bir tərəfdən də düzü uzaq, nədir, məsələn, xaricdəki qohumlarla danışmaq olar. Məncə, yığışdırmasa daha yaxşı olar. Yox, bağlanmasın, çünki mən də istifadə edirəm ondan.
Məncə bağlansa pis olar. Yəni təbii ki pisdir. Yəni bu Azərbaycan hökumətinin fərqli fikirə nə dərəcədə dözümsüz olduğunu göstərir və ümumiyyətlə texniki baxımdan məncə yəni bu Azərbaycan hökumətinin gücü çatacaq bir şey deyil. Yəni bir tərəfdən bağlasalar, digər tərəfdən hansısa Facebook və yaxud da bu sosial şəbəkələrin bu idarəçiləri deyək. Yəni onlar hansısa bir kanal verəcəklər, yəni aktivistlərə və yaxud da ümumiyyətlə istifadəçilərə. Öz də ölkədə 1 milyona yaxın Facebook istifadəçisi var. Yəni bunu bağlamaq elə də asan da olmaz.